İki gündür ki Sumqayıtdan saat 07:45-də yola düşən Sumqayıt-Xırdalan-Bakı marşrutu üzrə reys ləğv edilib. Bu isə sərnişinlər arasında sıxlığa səbəb olub. Bəs Sumqayıt-Xırdalan-Bakı reysi nəyə görə ləğv edilib? Mövcud vəziyyəti əməkdaşımız Səbinə Şükürova araşdırıb bir gizləyək. Ötən günkü sıxlıqdan sonra bugün sərnişinlərin qatara minməsində bir o qədər çətinlik yaşanmadı. Saat 8:18-dir. Bakı Xanıf stansiyasındayıq. Burada Sumqayıt Xırdalan Bakı istiqamətində hərəkət edən qatarın Sumqayıt Pirşağı Bakı istiqamətinə yönləndirilməsi nəticəsində nisbətən sıxlıq müşahidə olunur. Sərnişinlərin sözlərinə görə Sumqayıtdan saat 7:45-də yola düşən Sumqayıt Xırdalan Bakı marşrutu üzrə hərəkət edən reys ləğv edilib və bu da Xırdalan və Biləcər stansiyalarında sıxlığa səbəb olub. Bakı Sərnişin stansiyasının vağzal rəisi deyir ki, tədris ilinin başlaması ilə əlaqədar hazırda ən çox sıxlıq Sumqayıt, Pirşağı, Bakı istiqamətində müşahidə olunur. Elə buna görə də hərəkəti nizamlamaq üçün Sumqayıt, Xırdalan, Bakı istiqamətində hərəkət edən və doluluq səviyyəsi nisbətən az olan qatar müvəqqəti olaraq Sabunçu, Bakı Xanıf, Bakı istiqamətində sərnişinlərin daşınması üçün ayrılıb. Abşeron dairəvi xətti üzrə gün ərzində 23 min sərnişin daşımaları həyata keçirilir. Bunun 81%-i Bakı Pirşağı Sumqayıt xətti üzrə, 19%-i Bakı Xırqalan Sumqayıt xətti üzrə sərnişin daşımaları təşkil edir. Hər iki istiqamətdə sıxlığın olmasına baxmayaraq, bugünkü gündə Bakı Pirşağı Sumqayıt istiqamətində sərnişin sıxlığı daha çoxdur. Sərnişinlər arasında isə reyslərin sayının daha da artırılmasını istəyənlər də var. Daha yaxşı olur da, rahat getməyə, metro ilə istifadə eləməkdən daha yaxşıdır. Əhalinin sıxlığının, tələbələrin çox olmasıyla əlaqədar acınacaqlı vəziyyəti sən içərini çəkməliydin. Görərdin vəziyyət nə yerdir, düşmək mümkün deyil, minmək həmçinin. Yəni, əhalini də qınamaq lazımdır, əksəriyyət tələbələrdir. Qeyd edək ki, sərnişin sıxlığı nəzərə alınaraq yeni qatarların alınması da planlaşdırılır. Səbinə Şükürova, İlqar Abdullayev, İTV Xəbər.